Salam, xoş gördük hər birinizi. Mən müəlliminiz Orxan müəllim. Hər birinizi salamlayıram. Xoş gördük hörmətli tələbələr, hörmətli gənclər, IT infrastruktur, IT sahəsinə marağı olan hər bir kəs və ümumiyyətlə hər bir kəs. Xoş gördük. Deməli, dostlar, məqsədim yeni bir kanal yaratmaq. YouTube-da yeni bir kanal yaratmışam və bu kanalda müxtəlif IT haqqında mövzular olacaq. IT haqqında danışacağıq, informasiya texnologiyaları barəsində danışacağıq qısası olaraq. Məqsəd Azərbaycanda olan gəncliyi IT sahəsində bir balaca və yaxud bacardığımız qədər qabağa çəkməkdir. IT informasiya texnologiyaları nədir? Sistem administratorlar kimdir? Şəbəkə administratorları kimdir? Misal üçün, database administratorlar kimdir? Developerlar kimdir? Helpdesk mütəxəssislər kimdir? Bu adamlar nə iş görürlər? Gündəlik bu adamların iş prosesi nədən ibarətdir? Necə bu sahəyə yiyələnmək olar? Ən əsas suallardan biri. Bütün bunlar əgər sizə maraqlıdırsa və ümumiyyətlə IT sahəsinə başlamağı planlaşdırırsınızsa, universitetdə oxuyan tələbələrimiz, gənclərimiz, işsiz olan şəxslər, IT sahəsinə marağı olan insanlar, bu sahəyə marağınız varsa, sahənizdən iş gördüyünüz işdən asılı olmayaraq hər bir kəs qatıla bilər. Tam ödənişsiz şəkildə, təkrar bir daha qeyd edirəm, tam ödənişsiz şəkildə siz YouTube üzərindən mənim paylaşdığım videolara baxa bilərsiniz və inşallah gələcəkdə əgər istifadəçi sayı, izləyici sayı çoxalarsa, biz live streamlər eləyərik, live stream üzərindən də müxtəlif mövzuları müzakirə edəcəyik. Eyni zamanda tez bir zamanda, qısa-qısa, amma bir tez-tez belə deyək, vloglar olacaq, bir IT mütəxəssisin gördüyü, misal üçün gündəlik işlər, bir sistem mühəndisinin, bir şəbəkə mühəndisinin elədiyi konfigurasiyalar və s. haqqında sizə paylaşımlar eləyəcəm. Ona görə ekrana yaxın əyləşə bilərsiniz. Mən tam enerjiliyəm, tam olaraq həvəsliyəm və istərdim ki, sizdən də eyni qarşılığı alım. Siz tam həvəsli olasınız və bu sahəni öyrənməyə başlayasınız. İlk öncə onu deyim, dostlar. İnformasiya texnologiyaları sahəsi çox geniş bir anlayışdır. Yəni, belə deyək də, dostlar arasında, ailədə, qohumlar arasında belə bir söz yayılır. Aykişnik. Əlbəttə ki, bu aykişniklər fərqli olurlar. Fərqli sahənin mütəxəssisləri olurlar. Dediyim kimi, videonun əvvəlində qeyd elədim, var sistem administratorlar, var şəbəkə administratorları, var database administratorları, var developerlar, var proqramçılar, var DevOpslar, yeni bir sahə yaranıb, Azərbaycanda çox gənc sahədir, var kiber təhlükəsizlik, cyber security sahəsi, var cloud engineerlər, bulut sahəsi, cloud architektlər, var Microsoft Office proqramı üzərindən olan mütəxəssislər, var Dynamics 365, var məsəl üçün Azure platforması mütəxəssisləri, .NET platforması mütəxəssisləri və s. Kanalımda müxtəlif mövzular olacaq. Həm Windows Server ailəsi üzərindən, Microsoft Windows ailəsi üzərindən, Linux Distribution ailəsi üzərindən, eyni zamanda bulut texnologiyasına biz çox fokuslanacaq. Bu dəqiqə gələcəyin ən çox tələb olunan sahələrindən biri. Yəni, dərs tam olaraq belə sərbəst şəkildə keçiriləcək. Mən özüm istəyirəm ki, özümü tam sərbəst olaraq siz eləyim sizin qarşınızda və eyni zamanda siz də baxa bilərsiniz mənim videolarıma. Əgər xoşunuza gəlsə, bəyənə bilərsiniz. İnana bilmərəm, amma o sözü mən də deyəcəm hal-hazırda. Bəyənə bilərsiniz, kanala abunə ola bilərsiniz. Belə deyirəm, mən tam olaraq yeni bir gənc bir kanaldır. Mən bir müəlliməm və eyni zamanda bir IT mütəxəssisəm və bu arada onu qeyd edeyim, Microsoft-un beynəlxalq müəllimiyəm, MCT statusum var, bu arada reklam elədim özümü. İkinci bir tərəfdən tam olaraq başlaya bilərik əslində. Videoları qısa-qısa yerləşdirəcəm ki, yorulmayasınız. Hələlik bir stəkan suyla, çayla, yaxud hər hansı bir meyvə suyla kifayətlənə bilərsiniz. Amma elə mövzular olacaq ki, mən sizə deyəcəm ki, mütləq gedin kofi götürün. Çünki həqiqətən elə dərslər olacaq ki, o kofiyə həqiqətən çox böyük tələb olacaq. Başlayacaq biz tam olaraq rəsmi Microsoft-un öz proqramı üzərindən. Bir balaca dərsin əvvəlində sertifikatlarla bağlı danışacağım. Və ən əsas sizi maraqlandıran suallardan biri. Necə iş tapa bilərəm? Əlbəttə ki, mən iş olsaydı bu dəqiqə özüm şirkətim, yəni intervyularım sizi işə götürərdim. İstərsə, yəni belə deyək də, intervyulara məsəl üçün nə eləmək lazımdır? Və sıfırdır. Heç bir biliyiniz yoxdur. Amma IT-yə həddindən artıq marağınız var. İstəyirsiniz sistem mühəndisi olmaq, istəyirsiniz şəbəkə mühəndisi olmaq, istəyirsiniz Linux mühəndisi olmaq, istəyirsiniz cloud mütəxəssisi olmaq və s. Qısası, aykişnik olmaq istəyirsinizsə, tam axtardığınız kanaldır. Rəsmi öz Azərbaycan dilində, ana dilimizdə danışacağım. Amma materiallar indi təəssüflər olsun ki, ana dilində materiallar bir bəzi az olduğuna görə, bəzi kitabda olan dərsliklər və yaxud mövzuları mən ingilis dilinə
istinad eləyərək istifadə eləyəcəm. Amma yəni əlbəttə ki olaraq, yəni çalışacağam ki tam olaraq öz ana dilimdə danışım ki siz də tam olaraq başa düşə biləsiniz. Ekrana yaxın əyləşin dostlar. Başlayaq. Görüşənədək. Növbəti mövzuda görüşənədək. Sağ olun.